Dövlət İmtihan Mərkəzinin təşkil etdiyi ali məktəblərə birinci qrup üzrə qəbul imtihanında 2 nəfər maksimal nəticə əldə edib. Belə ki, Bakı şəhər 299 salı orta məktəbin məzunu Emil Abdullayev 2 saat, 147 salı texniki humanitar təməllü liseyin məzunu Hüseyin Saud 1 saat 20 dəqiqəyə bütün sualları doğru cavablandıraraq 400 bal toplayıblar. Rus bölməsinin məzunu Emil hazırlıq müddətinin zəhmətli olduğunu deyir. Təzə-təzə çetin olsa da, alınmasa da, mən əlimi üzmədim. Yəni ki, oturdum, gecələr də otururdum. Ən çox, ən çetin mənim üçün fizik olur. Heç bir günü mən özümə deməmişdim ki, məsəl üçün, mən bugün yorulmuşam, məsəl üçün, bəlkə bunu eləməyim, bəlkə bunu yerinə yetirməyim. Yəni ki, elə olub ki, 6-nın yarısı yatmışam, 8-in yarısı oyanmışam. 281 bal toplamışdım birinci mərhələdən. İkinci mərhələ mənim üçün daha çetin olmuşdu. Çünki daha çox heyecanlanırdım. Həm atam, həm anam, bacım da çox kömək elədi mənə. Bütün bu dəstək Emilin imtihanda uğurlu olması, arzuladığı ən yüksək nəticəyə nail olması üçün idi. Və nəhayət imtihan günü gəlib çatdı. Riyaziyyatdan başladım. Riyaziyyatda bütün məsələlərə baxdım, həll etdim. Açıq sualları qoydum. Çünki açıq suallar biraz vaxt aparır. Kodlaşdırmada köçürərkən cavab vərəqinə çox həyəcanlanırdım. Onun üçün də kodlaşdırmaya demək olar ki, bir saat ayırmışdı. İndi isə nəticələrin açıqlanmasını gözləmək lazım idi. Yığdım onu ki, istəyirsən biz siz açma, baxma. Çünki həyəcanlasan, gəl bir yerdə açaq. Dedi ki, mam, 10 dəqiqəyə gələrəm. SMS-i dünən axşamdan atmışdıq deyən. Bir də gördüm, atası sevinə-sevinə qışqırdı ki, 400-dən 400-ünü yığmışıq. Həmin hissi hər bir anaya arzulayıram. Ailənin sevinci bununla yekunlaşmır. Seçimimiz Ali Neft Məktəbi olacaq. Sevincimizin son həddi oydu ki, oranın nümayəndəsi bizə zəng vurdu və balını maraqlandı, ümumi balını maraqlandı və soruşdu ki, onların məktəbində oxumaq istəyərdi ya yox. Və əlbəttə ki, oğlum hər cavabını verdi. Bütün sualları doğru cavablandıran digər abituriyent Saud isə uğura gedən yolda adının ona xüsusi əhəmiyyət qatdığını dedi. Adım elə bir ad ki, hər kəsin yanında qalır. Mənası da uğur deməkdir. Ərəb mənşəli addır. Valideynlərini bu adı qoyanda fikirləşir, bəlkə qoy bu adı uğur gətirsin. Həqiqətən elə oldu. Buraxılış imtihanında 286 bal toplayan Saudun da hədəfi ən yüksək balı toplamaq idi. Bu arzusuna çatan gəncimiz artıq özünə yeni hədəflər seçib. Hədəfim Azərbaycanda seçkəsi olsam, Bakı Ali Neft Məktəbinin kimya mühəndisi ixtisası, yaxud da ki, xaricdə davam elətdirmək, yəni Türkiyədə, Avropada, hansı bir universitetdə. Oranı bitirdikdən sonra yenə də xaricdə magistr təhsil almaq, yəni təhsil səviyyəm daha da yüksək atdırmaq və tam başa vurduqdan sonra isə gəlib vətənimdə xidmət göstərmək. Son olaraq qeyd edək ki, qəbul imtihanında nəticəsindən narazı olan abituriyentlər iyul ayında baş tutacaq ikinci cəhd imtihanlarında iştirak edə bilərlər.